Bakı dünyanın az sayılı şəhərlərindən biridir ki, şəhər daxili yollarda səs siqnallarından yeri gəldi gəlmədi istifadə edilir. Işıqfor yanan kimi arxada olan avtomobillər öndə olan avtomobillə, sürücülər yol verdikləri piyadaya, eləcə də avtomobillər bir-birinə səs siqnalı verərək xəbərdarlıq etməyə çalışırlar. Bəzən isə səs siqnalına təşəkkür və hətta digər avtomobilin sürücüsü üçün söyüş kimi də istifadə olunur. Qanunla isə şəhər daxilində ehtiyac yaranmadığı təqdirdə səs siqnalından istifadə qadağan edilir. Bəs sürücülər bu qadağalara niyə önəm vermir? Nəqliyyat eksperti Əlmədi Muradlı hesab edir ki, Azərbaycanda lüzumsuz yerə səs siqnallarından istifadə halları geniş yayılıb. İnsanlar az qala bir-biri ilə salamlaşanda belə səs siqnallarından istifadə edirlər. Sürücülər bir-birinə xəbərdarlıq edəndə, piyadaya yol verəndə səs siqnalları işə düşür. Məsələn, sürücü səs siqnalına görə polis tərəfindən saxlanıla bilər və iddia edə bilər ki, digər sürücü ona qəza şəraiti yaratdığı üçün o səs siqnalından istifadə edib. Bu zaman gərək polis digər sürücünü də tapsın. Bu səbəbdən də çox zaman polis əməkdaşları səs siqnalına görə sürücünü saxlayıb cərimə etmir. Baş Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Toğrul Nəsirli qeyd edib ki, qanunvericilik səs siqnallarından istifadə ilə bağlı məsuliyyəti də hüquq pozuntusuna görə fərqləndirir. İnzibati Xətalar Məcəlləsinin 329-cu maddəsi nəqliyyat vasitəsində mövcud olan standarta uyğun səs siqnalından qaydaları pozmaqla istifadəyə görə 30 manat məbləğində cərimə nəzərdə tutur. Belə siqnal müsadirə edilməli, siqnal nəqliyyat vasitəsinin dayandırıldığı yerdəcə sökülməlidir. Bu mümkün olmadıqda isə həmin nəqliyyat vasitəsi mühafizə olunan duracağa yerləşdirilməlidir. Onun sözlərinə görə nəqliyyat vasitəsinə standartdan kənar çox avazlı səs siqnallarının qoyulması zamanı 500 manatdan 800 manata dək cərimə tətbiq edilir. Nərmin Əkbər, Avtosferaz.